Bugün Yevlax rayon icra hikməti başçısı Anar Tağıyevdən şikayətçi olan iki qoyun binəsi kənd sakini Ədliyyə Nazirliyi binası önündə aksiya keçirməyə cəhd göstəriblər. Onlar bildiriblər ki, 2020-ci ilə qədər mülkiyyətlərində olan torpaq sahəsi əllərindən alınıb. Bələdiyyə sədri onlara bildirib ki, icra hakimiyyəti onlara təzyiq edir və bu səbəbdən onların mülkiyyətini hərraca çıxarmaq zorundadır. Şikayətçilər Ədliyyə Naziri Fikrət Məmmədovla görüşmək istədiklərini bildiriblər. Onlar qeyd ediblər ki, Yevlax rayon icra hakimiyyəti başçısı onlara deyir ki, gedin kimə istəyirsiniz şikayət edin. Yevlax rayonunun Boyun Minəs kəndindən gəlmişik. Bəli, bizim haqqımız, hüququmuz tapdalandığına görə büyük gündə biz burada 1999-cu ildə bizim deməli torpaq islahatı zamanı Boyun Minəs kəndində deməli islahat zamanı bizim alacağımız olduğuna görə, kolxozdan alacağımız olduğuna görə həmin islahat zamanı deməli o tarla düşərgəsi, 8 nömrəli tarla düşərgəsi bizə verilmişdir. Yəni ki, biz istifadə üçün, torpaqdan istifadəsi üçün onu. Yəni, büyükü günə 2020-ci ilə kimi oradan istifadə eləmişik. Bütün sənədlərimiz var, bizim haqqımız saxtalanır. İndi hal-hazırda həmin mülkiyyətə başqası yerləşir. Biz, deməli, orada biz gedib, biz oranı yoxlayanda ki, siz buradan nə gəlsiniz, bizim mülkiyyətimizin həyətində içində deyir ki, bura mənimdir. Gedin, arasa müraciət edirsiniz, eləyin, bura mənimdir. Deməli, biz bu sözümüzü gəlməliyik. Bəli, biz günlərim Ədliyyə Nazirliyinin qarşısında ona görə ki, biz gəlmişik Ədliyyə Nazirliyinin yanına ki, Ədliyyə Nazirliyinə Fikrət Məmmədovada bir şəxsən məktub yazmışıq. Oradan da məktublar gəlir, Bərdə regionala gəlir, regionalardan da tapşırılır. Bəli, biz bugünkü gündə bizim haqqımız tapdalanır, bizim yerli bələdiyyə də bizim müqavilə bağlamır. Yerli bələdiyyə deyir ki, məni rayonuna təzyiq eləyirlər. Deməli, daşınmaz əmlakla birləşiblər, yeni saxta. Yeni saxta çıxarışlar çıxardırlar. Bizim mülkiyyət olan, mülkiyyətin həyatını hərraca çıxartmaq istəyirlər, satmaq istəyirlər. Mülkiyyətin tikilinin həyatını satmaq istəyirlər. Halbuki yeni bələdiyyə qanunları çıxır Milli Məclisdə. Bələdiyyə qanunları çıxır Milli Məclisdə. Deməli, bələdiyyə torpağının üzərində əgər mülkiyyət qeyri-yaşayış binası varsa, tarla düşərgəsi qeyri-yaşayış binası varsa, bir mənalı olaraq, deməli, mülkiyyət və mülkiyyətin bələdiyyə torpağında bələdiyyə torpağı həmin şəxsə verilməlidir, onunla müqavilə bağlanmalıdır, ya satılmalıdır həmin şəxsə. Əgər istisna alırlardı, əgər mən imtina eləyirsəm o torpaqdan, onda hərrəcə çıxarda bilər. Milli Məclisdə buna baxılıqdır. Bəli, biz buradan dururuq, çünki biz hər yerə yazmışıq məhdudu, biz xahiş edirik, möhtərəm hörmətini Azərbaycan Respublikasının prezidentinə müraciət edirik, biz rayondan, kənddən gəlmişik. Kənddə icra hakimiyyətində, şəxsən Anar Tağıyevin də yanında olmuşuq. Anar Tağıyev heç nəyə baxmır, deyir ki, kimə deyirsən, deyir. Mən bu işə baxmıram, mənə dəxli yox, bələdiyyə seçmişik, bələdiyyə də bir, necə deyirlər, rayondan işləyən adamdır, rayon nə deyirdim, saxta çıxarış eləyirlər, oranı bizim həyəti, mülkiyyətin həyəti çıxarış eləyib satmaq istəyirlər. Qanunla, milli məclisə çağırış vasitəsindən az qalıb. Onlar kimdir? Həmən o səhvdən kimi qovmudur. Bizim, deməli, bizim mülkiyyətin həyətini, bizim mülkiyyətin zəbd edən Anar Tağıyevin şoförü, Anar Tağıyev Yevlax rayon icra hakimiyyəti. Şəxsən onun yanında olmuşum, deyir, mən qarışmıram. Bu adam da deyir, mənim adamlarım var. Bu deyək ki, məlum, biz arxanı dövlətə, qanuna, konstitusiyamıza zəhmətkək, zülmkək adım. Deməli, rayon rəhbəridir, daşınmaz əmlakdir, rayonda Allahverdi adında deyilən bir şəxs var. Köynə işçilərdəndir. Yeni xəritələr cızır, kənd torpaqlarını üst-üstə deyir ki, sizin torpaq üst-üstə düşür. Nətər ola bilər əsrlər boyu, bu torpaq orada da əsrlər boyu. Bu torpaq oradan ora sürüşdürürlər buradan bura. Bunun torpağı gedir ora, onun torpaq. Bizə deyirlər ki, torpaq üst-üstə düşür. Torpaq mənim nətər üst-üstə düşə bilər. Mənə cavab versin. Fikrət Məmmədov biz yanına getmək istəyirik. Buradan Mehriban xanıma müraciət edirik. Vitse prezidentə bizə köməkliyə eləsinlər. Qalmışıq bu, valla bu insanları, saxta insanların əlində. Deməli, bizim yerimizi zəbd edən adamın bir dənə sənədi sübutu yoxdur ki, bura mənim torpağımdır, bura mənim mülkiyyətimdir, tikilimdir. Bir dənə sənəd göstərsin. Biz axırıq. Bəli, ölümlə bizi hədələyir. İnsan həyatıyla. Fikir ver, məni yaradan Allah taladır. Mənim canımı alsa Allah talar alacaqdır. Kimdir o bək? Məni ölümlə hədələyir. Öldürərəm, asaram, kəsərəm. Fikir ver, dövlətimiz var, dövlətin başçısı var. Azərbaycan Respublikası qanunu var, konstitusiyası var, Milli Məclis var. Milli Məclisdə bu məsələlər baxılıbdır. Biz yenə deyirik, bələdiyyənin deməli
belediye torpağının kişisinin üzerinde mülkiyet varsa bu hemen torpak mülkiyet sahibine icareye verilmelidir. Biz bunu talep ediyoruz. Bizim 2 hektar torpağımız olurdu belediye torpağı hemen 7 hektar sahilinde. O 7 hektar sahilde 2 hektar torpağımız olup 1 hektar 54 söz. Niyazal 2021 çeklerimiz var. 40 manat, 40 manat, 80 manat pul ödemişik. 252 manat, 2021 yılında 252 manat kapital banktan çekin çıkartmışız. Bir an sıraya gün. Demeli biz pul geçirmişik, harita çizmişik. Sadece biz taşınmaz emlakçıların, kadıstarların bütün haritası da var, zında var. Yani bu bize kömeliği diyen yok. Ne taşınmaz emlakçıların saftalığı eylem, saftalığı eylem, taşınmaz evlak. Evlak taşınmaz emlakçı. İcra hakimiyetinden bize senet verirler, belediye, yerli belediye mükabile bağlanır bizimle. Rayon ne değilse kabiliyetlerde inşallah olur. 102'ye zengin gelmişim. Mayonun yanında ben hedeliyim. Değil ben öldürerek asarım, keserim. Benim özbaşınalık bizim kanunumuz var. Kanunsuz. Bir ben olurum. Bu adamı diyebilir senin senetin var. Yoktur. Sen dur kenarda icra başı bunu desin. Desin belediye. Bu adam 20 yıl dizinden mükabile bağlıyor. Eğer notaryos şekilde imtina ederimse benim mükabile bağlamasınlar. Desinler sen soranlaştırmışsan torbağı. Sen istemiyorsan lan hoşun gelmiyor. Bize bir cevap versinler. Biz böyle baktı baktı 2021 yılı gibi bütün su hakkısı, torpağı, bütün vergiler vermişim. Belediyenin de hemen bizim 84 soktur torpağın da bizim demeli tikilin de hamısının pulunu da vermişim. Yani tikili mülkiyet belediye torpağı da bizim olmalıdır. Bizimle mükabile bağlasını bağlamlar. 3 yıldır biz devlete belediye pul geçirmek istedik. Bunu almış çölden sonra belediye kimese verirse, kimse tavşırır ona. Demek telefon zenginler. Yani biz demişim reisin yanına gireceğiz. Daxili İşlər Nazirinə zəng düşür. 102 qaynaqətdə. Getmişik, mayoruna getmişik. Bütün deməli sənədlərimizə baxıbdı. Biz oradan ona şey vermişik, məlumat vermişik. Belə-belə bir hadisələr olur. O da rəislə bizi deməli görüşdürtmədi ki, rəis bilməsin bu işi, yəqin ki, bilmirəm. Niyə bizlə görüşüb, saat 4-də kim saxlayır bizlə görüşdürtmədi. Yenə də onun öz işidir. Yəni ki, amma biz də öz işimizi görürük. Biz ölkə rəhbərdir. Prezidentimden, Azərbaycan Respublikasının prezidentinden müraciət edildi. Biz aileler, deməli bizim aile bu torpaqdan həmişə istifadə edildi, biz oradan dolanırıq. İndi bugünkü gündə bizim haqqımız, hüququmuz taftalanıldı. Kimsə oradan istifadə edir. 3 ildə artıq bizim torpaq tamamilə zəbd olunurdu, bizi eşidən yoxdur. Nə rayon rəhbəri, nə yerli bələdiyə müqabilə bağlamır. Ya nə rayon rəhbəri demir ki, torpaq kimdə olubdu, müqabilə kimdə olubdu, gel onunla müqabilə bağla. İstəmirsə başqa adama sat. Yəni bu sözü desin, deyir ki, yox, mən bilmirəm, məni prokurorluğa getmişik. Keçən il, 2022-ci ildə baş prokurorunun, Yevlax rayon prokurorunun qabuluna getmişik. Bizi qəbul eləmir, köməkçiləri aşağıda, köməkçiləri bizi qəbul olubdu, bizə deyir ki, get tikilini, götür apar. Ölüm olmuyor ki bu da, get tikilini, sök götür apar. Yəni ki, bax, burada müraciət edirəm. Prezidentə müraciət edirəm, bizə köməkliyim. Yevlaxda özbaşınalıq. Aşağıda insanlara yuxarıdan baxmasınlar. Prezident kimi qoyur, o gedir, ağalıq edir orada. Nətər insanlara gözəl rəftar eləsinlər, insanları eşitsinlər. Desinlər ki, bəli, gəl sənin qayğına qalım. Niyə mən bilmirəm, mən bilmərəm, mənlik deyil, kimlikdir bə bu. Sən, prezident səni ora göndərir ki, insanlara yaxşı rəftar elə. Buradan Mehriban xanıma xahiş edir. Biz zəhmətkeş insanlarıq, zəhmətkeş adamlarıq. Biz bıçaqla, qan tökməklə, biz konstitusiyanı əldə tuturuq, qanunu əldə tuturuq. Ay qardaşım, ay insanlar, bizə köməklik eləyin. Yəni bu, biz əgər burada köməklik olmasa, mən bu müraciətdən sonra, mən onda bizə desinlər, yox, olmaz sizə, olmaz. Bu adam rəşi tərəfi, heç bir sənədi yoxdur. Bizə də desin sənə, olmaz. Biz də çıxaq bu ölkədən, çıxaq gedək. Bəl olar mı? Niyə narazılıq yaradırlar yerlərdə? Ölkə rəhbəri qayda qanun çıxardı, deyir, get insanlarla yaxşı rəftar elə, eşit onu, gör nə deyir o, yoxsa sən deyirsən, get, mən bilmərəm, belə şey olar mı? Alfamın ağız nə idi? Həsənov Xaliq, Ərşədov, Süleymanov, Yalçın, Qurbanov, yəni mülkiyyət sahibi budur, yəni mən etibarına məlmışam bu şəxsən, gezinə qaynıq, qohumu, bazı qardaş bir yerdə əkim pisiyinlə məşğul olan adamlar. Bizim torpağımız, malımız, heyvanımız, köyümüz, cücəmiz birdir. Bir ailə kimi biz gedirik. Bazı qardaş oradan istifadə edirik. Bəli, bax bu qədər. Biz xahiş edirik, bizə köməklik eləsinlər. Biz indi Ədliyyə Nazirini bizi qəbul eləsin. Biz yenə də, bəlkə də o məktublar
çatmır ona, bir daha hiç olmaz.